yeni bir müsabiqəyə alınır. Bu müsabiqədə iştirak etmək istəyən şəxslər hər gün saat 18:00-da yayımlı canlı video rolikdə səsləndirilən suala doğru və ən tez cavab verən 3 nəfər final günü müsabiqədə iştirak etməyə haqq qazanacaq. Finalda səsləndirilən suala isə ən tez və doğru cavab verən bir şəxs 2 nəfərlik bilet əldə edəcəkdir. Bu bilet mayın 5-i Gəncə Dövlət Filarmoniyasında keçiriləcək olan Müğənni Damarın konsertinə olan biletdir. Beləliklə, keçirik günün sualına. Birinci sual. Mirzə Ləbbər Sabirin şeirlər toplusu bu ad altında çap olunmuşdur. Sual təkrar edirəm. Mirzə Ləbbər Sabirin şeirlər toplusu bu ad altında çap olunmuşdur. Uğurlar.